قل الله أعبد مخلصا له ديني. بسم الله والحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد. Cahiliyə məsələlərindən 38-ci məsələ onların Allahın sifətlərində haqdan azmaları idi. Şeyx buyurur ki, əl-ilhətu fi sifət, yəni Allahın sifətlərində haqdan azırdılar. Necə ki, Allah subhanahu və teala buyurur ki, وَلَكِنْ ظَنَنْتُمْ أَنَّ اللَّهَ لَا يَعْلَمُ كَثِيرًا مِمَّا تَعْمَلُونَ Füssuliyyət surəsinin 22-ci ayəsi. Əksinə, elə zənn edirsiniz ki, Allah sizin etdiyiniz əməllərin çoxunu bilmir. Şeyx şərhdə buyurur ki, sifət yəni Allah subhanahu və teala'nın sifətləridir. Hansı ki, Allah subhanahu və teala özü özünə isbat eləyib. İlhad isə lüğətdə düz yoldan əyilmək, meyl etmək deməkdir. Meyl etmək deməkdir. Burada isə məqsəd Allahın sifətlərindən meyl etmək, yəni onları Allah subhanahu və teala'dan inkar etməkdir. Və sifətləri inkar etmək ilhaddir, çünki o haqdan meyl etməkdir, haqdan azmaqdır. Cahiliyyə əhli Allah subhanahu və teala'nın sifətlərində haqdan azırdılar, o mənada ki, onlar onu inkar edirdilər Allah subhanahu və teala'dan və bunun dəlili də Allah subhanahu və teala buyurur ki, وَمَا كُنْتُمْ تَسْتَتِرُونَ اَيْ يَشْهَدَ عَلَيْكُمْ سَمْعُكُمْ وَلَا أَبْصَارُكُمْ وَلَا جُلُودُكُمْ وَلَاكِنْ ظَنَنْتُمْ اَنَّ اللّٰهَ لَا يَعْلَمُ كَثِيرًا مِمَّا تَعْمَلُونَ Füssuliyyət surəsinin 22-ci ayəsində Allah Teala buyurur ki, siz qulaqlarınızın, gözlərinizin və dərilərinizin əleyhinizə şahid olmasından gizlənmirdiniz. Əksinə, elə zənn edirsiniz ki, Allah sizin etdiyiniz əməllərin çoxunu bilmir. Onlar zənn edirdilər ki, Allah subhanahu və teala onların etdiyi əməllərin çoxunu bilmir və bununla da Allah subhanahu və teala'nın elm sifətini inkar edirdilər. Və bu da ayədən olan dəlil bu nöqtəsidir ki, onlar Allah subhanahu və teala'nın elm sifətini inkar edirdilər. Çünki elm sifəti əzəmətli bir sifətdir. Allah subhanahu və teala'nın sifətlərindəndir. Allah subhanahu və teala hər şeyi bilir. Allah subhanahu və teala'ya qullarının əməllərindən heç bir şey gizli qalmır. Nə qullarının əməlləri, nə də qeyrisi. Ya'lam ma fis samawati vel ardı və ya'lam ma tusirrun və ma tu'linun. Necə ki Allah Teala buyurur ki, o göylərdə və yerdə olanları da sizin gizlində və aşkarda nə etdiyinizi də bilir. Hətta Allah deyir ki, Allah ürəklərdə olanları biləndir. Allah subhanahu və teala nə olub, nə olacaq, nə olmayıb və olsaydı necə olacaqdı bunun hamısını bilir. Allah subhanahu və teala'nın elmi şamildir, hər şeyi əhatə edir. Kim zənn edərsə ki, Allah subhanahu və teala bəzi əməlləri bilmir, o zaman Allah subhanahu və teala'nın sifətlərini inkar etmiş olur, Allahın elmi sifətini inkar etmiş sayılır və haqdan azır. Sonra Allah subhanahu və teala buyurur ki, وَذَٰلِكُمْ ظَنُّكُمُ الَّذ۪ي ظَنَنْتُمْ بِرَبِّكُمْ اَرْدَاكُمْ Füssuliyyət surəsinin 23-cü ayəsi deyir ki, sizin öz Rəbbiniz barəsində bu zənniniz sizi məhv etdi və siz ziyan çəkənlərdən olacaq. Yəni, bu zənniniz Allah barəsində ki, Allah bizim etdiyimiz əməllərin çoxunu bilmir, sizi həlaka sürükləyən bu zənniniz oldu, Allahın bu sifəti inkar etməyiniz oldu, فَأَصْبَحْتُمْ مِنَ الْخَاسِرِينَ və siz ziyan çəkənlərdən oldunuz və bu da dəlildir ki, kim Allah subhanahu teala'nın sifətlərindən hər hansı bir sifəti inkar edərsə, o cahiliyyə əhlinə bənziyir, hansı ki onlar Allahın sifətlərini inkar edirdilər və həmin insanı Allah subhanahu teala ən şiddətli təhdidlə hədələyir və buna görə də sifətləri inkar etmək
istəyir cəhmiyələr olsun, istəyir möhtəzlər olsun, istəyir aşarlar olsun, istəyir maturidə olsun, maturidilər olsun, onlar bu xisləti, bu sifəti, çirkin sifəti cahiliyyə əhlindən miras götürüblər və onlar da bu şiddətli hədəyə, təhdidə ərz olunurlar. Çünki onlar da Allah subhanahu wa ta'ala barəsində pis zənn etdilər. Və Allah subhanahu wa ta'alanın sifətlərini ilhədədə, yəni Allahın sifətlərində haqdan azmağa da daxildir onları təvil etmək, onların mənalarını düzgün olan mənalarından batil mənaya yozmaq, necə ki, istivanın mənasını, yəni ucaldının mənasını istilaya yozurlar, deyirlər ki, hökmü altına aldı və necə ki, Allah subhanahu ta'alanın əl sifətinə deyirlər ki, qüdrət və buna bənzər misallar və eləcə də Allahın sifətlərində haqdan azmağa ilhədə daxildir ki, onun mənalarını təfvid etmək, necə ki, təfvid əhli bunu edirlər. Yəni, təfvid də odur ki, deyir ki, mənasını yalnız Allah bilir, biz bilmirik, mənalarını inkar edirlər, hansı ki, o mənalara dəlillər dəlalət edir. Subhanak Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəqfuruka və ətubu ilik.